Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizinlə maraqlı bir resept bölüşmək istəyirəm. Bu, qədimi bir reseptdir. Azərbaycanımızın milli və əsasən də qədimi mətbəxinə məxsus olan qatlama şirniyyatıdır. Azərbaycanımızın müxtəlif bölgələrində hazırlanır bu şirniyyat, sevə-sevə nuş edilir. Mən də hazırladım, sizlərlə videosunu bölüşmək istəyirəm. Hazırlamaq istəyirsinizsə, buyurun videomu izləyin və mənimlə bərabər sizlər də hazırlayın. Keçək hazırlanmasına. Öncə 1 kilo un götürürəm, ələnmiş formada. Üzərinə 1 xörək qaşığı şəkər toz əlavə edirəm. 1 xörək qaşığı duz əlavə edirəm. 1 xörək qaşığı quru maya əlavə edirəm və bu quru qarışıqları yaxşı-yaxşı bir-biri ilə qarışdırıram quru halda. Tam qarışdığından əmin olduqdan sonra ortasında yuva açıram və üzərinə 3 ədəd yumurta əlavə edirəm. Üzərinə stəkanın başından bir barmaq əskik, su stəkanının başından bir barmaq əskik duru yağ və 2 stəkan süd. Bunlardan 1 stəkanını əvvəlcə əlavə edirəm. 1 stəkanını isə bir qədər xəmir yoğurmağa başlayandan sonra hissə-hissə əlavə edirəm. Süd mütləq ilıq olmalıdır. Bu qramajların videonun altında həm stəkan, həm də millilitrlə ölçüsünü yazmışam. Oradan baxa bilərsiniz. Yavaş-yavaş yoğururuq və yoğurduqca süddən az-az əlavə edirik. Süd miqdarımız 400 millidir. Bu dəqiq ölçüdür. Lakin sizin istifadə etdiyiniz ondan fərqli olaraq az və ya çox gedə bilər. Ona görə də hissə-hissə südü əlavə etməyiniz məsləhətdir. Və xəmirimizi yaxşı-yaxşı yoğururuq. Qabda qarışdırdıqdan sonra dəzgah üzərində də bir müddət, hardasa bir 3-4 dəqiqə, 5 dəqiqə yoğurmaq məsləhətlidir. Mayalı xəmirləri çox yoğurduqca daha gözəl bir şəkildə mayalanır, acıyır. Bu cür gözəl, yumuşaq xəmirimiz alınır. Xəmirimizi qoyuram qaba, üzərini streçləyirəm və isti bir yerdə qoyuram mayalanmağa. Gördüyünüz kimi xəmirimiz mayalandı, gəldi və onun götürürəm. Demək, hissələrə bölmək lazımdır. Xəmirin bu qədərindən xeyli qatlama çıxır. Haradasam 20-25 ədədə yaxın. Mən 7, demək ki, 2 dəfə hazırlayıram, 2 hissə hazırlayıram və hər biri də 7 kündədən ibarət, 7 yuxadan ibarət hazırlayıram. Siz istəsəniz qatları azalda bilərsiniz. 5 qatdan da hazırlamaq mümkündür, bu zövqə qalıb. Kündəliyirəm, demək hissələri qoyuram, üzərində örtürəm. Gördüyünüz kimi bu cür yenidən mayalanır, kündədə də mayalanır. Artıq yuxalarımızı aça bilərik. Kündəmizi qoyuruq dəzgaha, bir qədər unluyuruq və yuxamızı açmağa başlayırıq. Xəmir çox gözəl xəmir olur və açması da yumşaq olduğu üçün daha rahatdır. Nazik bir şəkildə açırıq, doğrudur. Dəzgah üzərinə qoyduqdan sonra onu dartışdıraraq daha da nazildəcəyik. Amma biz nə qədər bacara biliriksə, o dərəcəyə qədər yuxanı nazildərək açırıq. Yuxamızı açdıq və
Biz dəzgahın üzərində bir hissəni yağlayırıq, çünki yuxamız ora sərəcəyik. Yağlayırıq ona görə ki, üzərində yuxamızı rahat bir şəkildə dartaraq daha da nazildə bilək. Gördüyünüz bu şəkildə dartaraq nazildirməyə çalışırıq. Nə qədər bacarırıq, o qədər nazildirik. Və üzərinə biz qatlamamızı duru yağda qızardacağımız üçün üzərini yağla, kərə yağı ilə hədsiz bol-bol yağlamırıq. Necə qoğalda olduğu kimi nisbətən demək az bir şey yağlayırıq. Bu da ona görə ki, demək yuxalar bir-birinə yapışmasın və eyni zamanda da üzərində yuxanı dartaraq genişlətmək mümkün olsun. Gördüyünüz kimi ikinci yuxanı da həmin eyni qaydada, birincinin qaydasında açırıq üzərində, kənarda bir qədər açırıq, sonra üzərində nazildirik, yenidən yağlayırıq və bu demək minvalla tam 7 ədəd yuxanı eyni qaydada açdım. Bir daha xatırladıram, əgər siz daha çox qat sevmirsinizsə, 5 ədə indirə bilərsiniz, hətta 4 qat edə bilərsiniz. Bu sizin zövqünüzdən asılıdır. Demək, eyni qaydada davam edirik, yağlayırıq və nəhayət gəlib çatdı hissələrə bölməyə. Hissələri biz demək 3 barmaq enində. 3 barmaq enində mən kəsirəm, göstərdiyim bu şəkildə. Və eyni qaydada kəsməni davam etdiririk. Sonra lentləri 2 barmaq üzərinə bükürük və çalışmaq lazımdır ki, hər tərəfi, yəni üst-üstə düşsün, bir-birindən kənara çıxmasın. Normal bir şəkildə, çox sıx dartmadan bükürük. Daha sonra barmaqlarımızı çıxarırıq və hər iki tərəfindən enləndiririk. Hər iki tərəfini bir qədər enləndirdikdən sonra bu cür bu formada qatlayırıq. Bir hissəni digər hissənin üzərinə qatlayırıq. Və əlimizin içərisində bu cür yastıladırıq. Bu da qatlamamızın ənənəvi formasıdır. Qatlarından asılı olaraq qatlamanın hündürlüyü bişən zaman bəlli olur. Çox hündür sevmirsinizsə, qatlar az, hündür sevirsinizsə, qatları çox etmək lazımdır. Eyni qayda ilə forma verməyə davam edirik.
Bu cür formalar verdikdən sonra sini də qoyuruq, üstünü də örtürük, hardasa bir 5 dəqiqə, 10 dəqiqə gəlir, həmin formada da gəlir. Sonra duru yağ əlavə edirik dərin bir qazana. Burada arsa 1 litr, litr yarım duru yağ var və qızdırırıq, isidirik möhkəm. İsidməsini də gördünüz, videoda gördünüz, taxta qaşıqla baxırıq, oradan bilirik. Sonra əlavə edirik qatlamaları içərisinə və cəngəllə kənarlarından dərhal qatlarını ayırmağa çalışırıq ki, bir növ qatları açılsın və gözəl forma alınsın. Bu cür qazana hardasa 4 ədəd qatlama salıram mən. Hədsiz çox doldurmaq da lazım deyil ki, bir-birinə mani olmasın. Sərbəst fırlana bilsinlər. Yağı isitdikdən sonra, yaxşı qızdırdıqdan sonra qatlamaları əlavə edirik və dərhal qazın xodunu, dərəcəsini orta edirik. Az xodda edirik ki, qatlamaların içi yaxşı bişsin. Hələ də qatını çox eləyiriksə, onda mütləq az xodda bişirmək lazımdır ki, üzəri tez qızarıb, içərisi xəmir qalmasın. Bu cür edəndə çox gözəl bir şəkildə üzəri qızarır və içərisi də tam bişmiş olur. Mən burada sizinlə vaxt baxımından və video çox uzun olmasın deyə yarısını, yəni xəmirin yarısını istifadə edib bölüşürəm. Yəni 7 qatını, bundan da hardasa yarısından hardasa bir 10-11 ədəd, 12 ədəd, yenə də qeyd edirəm, lentin uzunluğundan asılı olaraq qatlama çıxır. Tamamından isə, yəni 1 kilo unun qatlaması hardasa 20-23 ədəd arası. Yenə də sizin qat sayınızdan asılıdır, lentinizin enindən asılıdır, qatlama alınır. Qatlamalarımız hazırdır. Bu cür gözəl qat-qat olan qatlamalarımız alındı. Çox gözəl, çox ləzzətli bir şirniyyatdır. Mütləq sizlər də hazırlayın. Üzü Novruza gedirik. Novruz bayramı yaxınlaşır. Bu şirniyyatımızı da hazırlayıb süfrəyə verə bilərsiniz, nuş edə bilərsiniz, qonaqlarınızla bölüşə bilərsiniz. Mütləq hazırlayın. Ən sonda isə tam soyduqdan sonra qatlamalar üzərinə mən şəkər kirşanı, yəni şəkər pudrası əlavə edirəm. Siz şəkərin özünü də, yəni şəkər tozu da əlavə edə bilərsiniz. Hər iki halda da çox ləzzətli olur. Belə, videomu bəyəndinizsə, like düyməsinə basın. Videomu itirməmək üçün video listlərinizə əlavə edin. Sol kənardakı qayd et düyməsinə mütləq basın. Belə, Rəbbim hər birinizin ocağına bol ruzu bərəkət bəxş etsin. Sizlər də bişirin, düşürün, nuş edin. Hələlik, yeni-yeni videolarımda görüşmək ümidi ilə salamat qalın.